İstəyirəm tezliklə balamın qatili cəzalandırılsın. O, ən ağır cəzaya layiqdir. Yandırılıb edam olunmalıdır. Bunu 10 yaşlı Nərminin anası Aynurə İsmayılova bildirib. Mərhumun anası bununla bağlı prezidentə müraciət edib. Bax, İlham Əliyevdə, Mehriban xanımla xahiş edirəm, yalvarıram, əxları inatdırım, o da bir anadır. O qızlara qarşı yaxşıdır, bütün evlatlara qarşı. Biz onu xahiş edirəm, onu icazə versin, bax, o yandırılsın, eydam olsun, bütün dünya qarşısında eydam olsun. Qorxuram, mən buradan çıxmaq istəyirəm. Mehriban xanımla xahiş edirəm, qardan qalim, əxları inat, mən yoldaşımla özümü, bax, Bakıdan bir dənə ev, burdan tozdan çıxmaq istəyirəm. Onca xahiş edirəm, əxları inat dölüm dedim.